Her vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə restorana gedirik. Hansı restorana? Gördüyünüz kimi Anadolu restoranına. Və buradan başlamış 21 ildir ki fəaliyyətdədir. Bir çox da filialı var. Lakin bu onun necə deyirlər orta göbəyidir. Burada anadan olub və mənim ürəyim buranı seçdi, bura gəldik. İçəri daxil olanda sizi gülər üz personal, Şveçar stolu deyilən bir masa, onun üzərində şanı balından tutmuş, pendirindən tutmuş, bütün qəhvaltıya aid olan deməli, bütün ərzaqlar var və ürək istəyən seçib götürə bilərsiniz. Çay, qəhvə hissəsizə ayrıdır. Divarlarında xatirə şəkilləri görə bilərsiniz ki, burada nə qədər görkəmli insanlar və dostlar görüşüb, vaxtlarını keçiriblər. Masalarının təmizliyinə, səliqəsinə də söz ola bilməz. Çox gözəl, sadə və ürəyə yatandır. Mən bura niyə gəlmişəm? Mən bura gəlmişəm, bura sizin üçün restoranın menyusunda olan balıq ləvəngi və pizza pişirməyə. Gəlin başlayaq. Bu gün sizinlə qeyri-adi bir şəraitdə video çəkirik. Biz Anadolu restoranındayıq və burada ləzzətli yeməklərdən ləvəngi və pizzanı bu gün mən sizin üçün burada pişirəcəyəm. Lakin onların resepti ilə, mənim resepti ilə deyir abi. Hə, artıq görürsünüz, hazırlaşdım. Nə geydim? Xalat geydim, önlük geydim, başıma bir et qoydum. İndi isə əlcəklərimi geyirəm. O həmişə deyirdi ki, əlcəyin insanı, siz niyə əlcəksiz xörək pişirirsiniz? Baxın, əlcəyi harada geyirlər? Restoranda xörək pişirəndə. Geyinmişəm Anadolu restoranının paltarlarına və başlayıram iş görməyə. İşimiz nədən ibarətdir? Əlbəttə ki, bilirsiniz ki, balıq əvvəlcədən yuyulur, təmizlənir və tərtəmiz, gözəl bir balığımız farildi. Ləvəngi eləmək üçün nə lazımdır? Əlbəttə ki, lavaşana, qoz, duz, istiyor və soğan. Bunların hamısını bizim üçün qabaqcadan hazırlayıblar və bizə qalır ancaq həmin o balığın içini doldurmaq. Bəs biz onun içini necə hazırlayırıq? Soğan burada doğranacaq. Mən sizə göstərim. Qozu əzirik. Bir paketin arasına qoyun və oxlovun üstündən keçin, əzin. Hamınızın bildiyi soğandır. Amma bunu xırda-xırda doğrayırıq. Və bu doğranmış soğanın üstünə bir azıcık tuz söküb, onu əzib suyunu çıxardıq. O acı suyu tullamaq lazımdır. O acı su qalmalı deyil. Ya da rəndədən keçirdirik və onu qəşəcə sıxırıq. Çünki rəndə ilə rəndələyəndə o əzilir və su yaxşı çıxır. Bir əli ilə doğrayırıq. Bizim o balığımız üçün kifayətdir. Qoyuruq bir damın içinə. Burada hələlik su var. Və duzumuzu səpirik. Yaxşıca bunu əzişdiririk. Və qoyuruq bir 10-15 dəqiqə qalsın, 15 dəqiqədən sonra o öz suyunu bıraxacaq. O suyu sıxıb çıxardırıq və daha sonra qarışdırırıq. Nəticədə belə bir qarışıq alınır lavaşana, soğan, duz, istiyor, qoz. Bu hazır qarışmış şəkildir və bunu balığın içinə doldurmamışdan qabaq nə eləmək lazım? Balığı da götürürəm. Mütləq yağı hər tərəfinə sürtürük ki, qızaranda o işıldasın, yaxşı qızarsın üstü. Əlbəttə siz böyük balığı da götürə bilərsiniz, kiçik balığı da götürə bilərsiniz, nə istəsəniz onu götürüb doldura bilərsiniz içini və indi içini doldururuz. Bəziləriniz turş xoşlar, bəziləriniz
turşusunu az xoşlayır. Turşusunu az xoşlayanlara heç bir şey əlavə eləmək lazım. Turş məzə xoşlayanlara isə içinə və üstünə turşu sürtürük. Bəs salam. Və yenə də bunun hər tərəfini yaxşıca turşulayır. Bu həm qızaranda onun xırç-xırç eləyəcəyi qabığını. Həm də indi bunu da içini doldururuq belə. Və ağzını bərkitməyə qoyuruq. Neylə bərkidirik? Belə çöplərlə. Ev şəraitində bunu sapla, iynə ilə tikirik. Restoranda isə bunu çöplə eləyirlər. Və mən də onlar kimi indi bu çöplərdən istifadə edəcəm. Beləliklə balığımızı artıq içini doldurduq və tikişimizi atdıq. Amma tikişi dediyim kimi çöplərlə atdıq və gedirik indi fırına. Fırında bunun bişməyini siz görməyəcəksiniz, amma fırına necə qoyulmalını görəcəksiniz, ona görə arxayın ola bilərsiniz. Yəni ki, əlavə bir şey eləmədik, üstünə heç bir şey qoymuruq, sonra hazır olandan sonra bəzəyini verəcəm. Mən elə bunu aşpazımıza verəcəm, aparsın fırına qoysun, çünki mən ora girə bilmərəm, bilirsiniz, mən burada qonaqam. Növbə çatdı pizzaya və mənə elə gəlir ki, pizzanın ustası hazırlasa daha yaxşıdır. Çünki pizzanın adı da Anadolu'dur, restoran da Anadolu'dur. O hazırlasın, mən sizə sualım. Və artıq pizzanı hazırlamağa başlayırıq. Əlbəttə ki, mən pizzasının ustası deyiləm. Biz evdə hamımız pizza pişiririk. Bizim qaydalarımız başqadır. Görə Anadolu restoranının fırıncısı, bu işlə məşğul olan adam bizə nə deyəcək? Nədə, necə, nə qədər qoyuruq və nə hazırlayırıq? Buyurun. Salam. İlk öncə pizzamızın xəmirini düzəldirik. Pizzamızın xəmirinə gələn məhsullar undur, duruş, pesok, zeytinyağı. Bunları qarışdırdıq, yoğurduq xəmirimizi. Xəmirimiz ən azı 3 saat dinlənməlidir ki, özünə gəlsin. Özünə gəldikdən sonra onu gündəliyə qoyuq xalqın ikimizə və sonradan stakazımızı veririk, pizzalarımızı veririk. Lazım olduqca götürürük, yağı veririk. Lazım olduqca yağı veririk, pişiririk. İndi biz vaxtımızı almamaq üçün əvvəlcədən xəmirimizi, ustamız daha doğrusu bunu açdı, hazırladı, bizim üçün gətirdi. Görün nə gözəl və siz də evdə belə bir tavadan istifadə edin ki, onun belə qıraqları olsun. Hə, demədi sizə, bu Anadolu pizzasıdır, yəni adı Anadoludur və bunun tərkibi də başqadır. Görəyə usta bunun içində nə qoyacaq? Görün. Bunun içində ilk öncə tomat sosunu olur. Tomat sosuna pomidor, yəni italyan pomidoru deyirik, yəni onu qurduq, konserva pomidorudur. Onun içində oregano, duz, bir də zeytinyağı qururuq, onu mikserimizdən çəkirik, eləyir sos. Sosla başlayaq. Deməli, duzdan çəkinməliyik də, yəni duzu hər şeyə yerində olmalıdır. Duz olmalıdır. Hə, mütləq olmalıdır. Çünki italyan pomidorunu biraz şit göndərirlər, konservasında şit olur. Hə, konservanın üçün də pomidor duzda olmadığı üçün duzunu əlavə edir. Yəni, tamına baxın da, hərkəsin öz zövqü var. Siz öz zövqünüzə görə tamına baxırsınız və sosunuzu hazırlayırsınız. İçində belə nöqtələr var, o göyərtidir. Bu, oreqanıdır. Oreqanıdır, xırda qurudulmuş oreqanı qoyduk. Ardında var belə. Üzərdə
çəkilmiş peynirimizə əlavə edirik. Bəli, mozzarella peyniri. Adətən mən bilirəm, evdə bişirəndə peyniri üstdən əlavə edirsiniz, amma əslində belə olmalıdır. Bəli. Yəni ki, tomat pasta, tomat sürtüləndən sonra üzərinə peynir əlavə edirik, yayırıq hər tərəfə. Bəli. Bərabər şəkildə. Və artıq onun üstünə başlayırıq göbələyimizdən. Sveji göbələkdir. Göbələyi xırda-xırda belə doğruyuruq və onu hadisə bir 30% bişiririk. Çünki pizzada yenə bişəcək bu. Yenə, hə, girəcək fırına, orada da bişir. Çox qurumaması üçün yarım halda bişirin. Və məhsullarımız hamısı, hər biri halal məhsullardır. Kalbasamız halal kalbasalar, sosiska. Bunlar da hamısı nazi-nazi doğradım ki, fırına girən kimi neçə dəqiqə qalıb fırında? Fırına girənə 5-6 dəqiqə, 7 dəqiqə belə baxır. İndi biz sizə dedik 5-6-7 dəqiqə. Siz evdə bunu əvvəlcədən isidilmiş sobada. Bəli. Heç olmasa 220-240 dərəcə olmalıdır ki, sizinki bu 10 dəqiqəyə bişsin. Çünki başqa cürə ola bilməz. Əgər 5-7 dedik biz burada, siz elə səz elə 2 yağla xəmir pişməz. Ümidvaram ki, indi hamınız evdə Anadolu pizzası bişirəcəksiniz. Daha başqa pizzalardan istifadə edəməyəcəksiniz. Amma restorana gəlmək də yadınızdan çıxmasın. Buranın tamı ayrıdır. Buranın ləzzəti də ayrıdır. Bu hissə verilmiş toyuqdur. Saxlayın ki, pizzanın üstünü belə çox doldurmaq lazım deyil. Bəli. Bunun elə ləzzəti ondadır ki, o üstü nazi-nazi, az. Onda tamı daha çox hiss edirsiniz və tamı da mağınızda qalır da, necə deyilər. Və üstünə doğranmış zeytun qorudu. Pomidor zeytun. Çox, pizzamız fırına girməyə hazır. İndi gedirik. 5-7 dəqiqəyə fırında pişməyə. Fırının üstə şəkillərini sizə göstərdik. Bunun da necə pişdiyini göstərəcəyik. Gedək ustamız gelir və aparıq. Yəni artıq pizzamız hazırdır. Fırını ata bilərik. Artıq balığımız fırından çıxdı və belə bir gözəl vəziyyətdədir. İndi onu servis edirik. Boş qabınıza nar şarab qoya bilərsiniz, sıxıya, kök, ürəyiniz nə istəyirsə və balığımızı mütləq, əgər tutmuşsunuzsa sapını çıxardacaqsınız və ya çöpləri əvvəlcədən çıxardırın, qoyuruq qırağa, çünki bunlar heç bir xəta törətməsin deyənə. Və səliqə ilə balığımızı götürürük. Yerişdirir. Bu şəkildə. Narla. Bunlar əlbəttə bu xoşlaya bilən ola bilər, az xoşlaya bilən ola bilər. Mütləq narlası. Üzərinə limon. Və yanına da qoz qoyuram. Buyurun, ləvəndiniz hazır. Nuşcanlığa yiyə bilərsiniz. Mənim də indidən belə lap həvəsim çəkdim. O qədər gözəl, o qədər qəşək qızarıb ki, evdə qızartmaq üçün neynəmək lazımdır? Mütləq sobanız 200-220 dərəcə olmalıdır. Və belə bir balaca balıq əlbəttə 25 dəqiqəyə, əgər 1-2 kilolu balıq qoyursa, saat yarıma qədər pişəcək, onu da özəlində saxlayın, yadırsa saxlayın. İndi isə pizzamızı gözləyək, pizza da çıxın fırından. Ha? Oh, thank you.
pizzamız pişdi. Ustamız pizzanı gətirdi və kadra düşür pizza. İstəyirəm görüm bu pizza. Bəh. Xırda-xır gülərim. Ay usta, əllərə sağlık. Hoş olsun, hoş olsun. Və fəndirimiz biraz açıq. Deməli, bol eləmək lazım deyil. Mən sizə təkrar edirəm. Bu İtalyan pizzası deyil, bu Anadolu pizzasıdır. Ona görə onu da belə salxım fəndir görməyəcəksiniz. Və onun xüsusiyyəti də budur. Pizzamız da hazır oldu və yenə də yaxından göstərmək istəyirəm sizə. Baxın, nap-nazik xəmiri xırta-xır. Bilirəm ki, bu xoş gəldi, hazırlayın və yadınızdan çıxmasın. Anadolu restoranında həmişə belə ləzzətli pizzalar var. Bizdən bu qədər. Xoşunuz gəldisə, videonu paylaşırsınız, like edirsiniz, rəylərinizi mütləq yazırsınız. Tanımırsınızsa, mən sizi bu restorana gətirərəm. Əri, sağ olun, sağ ola qalın. Yenə də görürsən. Buyurun, gəlin, şücanla yiyin. Sağ olun. Məndən balıq ləvəngi, ustadan pizza və sizdən rəylər gözləyirəm. Niyə görə? Bəlkə sizi də hər hansı bir mətbəx maraqlandırır. Harada pişirirlər, nə pişirirlər, necə pişirirlər? Mən də bacardığım qədər sizin bu suallarınıza cavab verməyə çalışacağım. Hələlik isə sağ olun, sağlıqla qalın. Abunə olmayanlar ox işarəsinə bassın, abunə olunsun və abunə olundan sonra zəngə də bassın ki, videoları görə bilsin. Hələlik, sağ olun, sağlıqla qalın.